Axşamınız xeyir. Fevral ayının 29-unu olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Ara bir duman olacaq, şimal-şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 5-10 dərəcə şaxda, gündüz müsbət 5-10 dərəcə arasında dəyişəcək. Şərqi və Qərbi Zəngəzurda hərarət gecə mənfi 5-10, gündüz 0-5 dərəcəni göstərəcək. Göyçə mahalında gecə 5-10 dərəcə şaxda, gündüz 1-3 dərəcə isti olacaq. İrəvanda termometrlər gecə mənfi 1-5, gündüz 4-9 dərəcə istini göstərəcək. Qarabağda gecə 5-10 dərəcə şaxda, gündüz 0-5 dərəcə olacaq. Mərkəzi ara rayonlarında havanın temperaturu gecə 0-5 dərəcə şaxda, gündüz müsbət 5-10 dərəcə arasında dəyişəcək. Şəki Zaqatala bölgəsində gecə mənfi 1-3, gündüz 3-7 dərəcə isti olacaq. Dalq Şirvanda termometrlər gecə mənfi 1-3, gündüz 4-8 dərəcə istini göstərəcək. Quba Xaçmaz bölgəsində gecə mənfi 2-6, gündüz 3-7 dərəcə isti olacaq. Lənkəran Astara bölgəsində hərarət gecə mənfi 1-3, gündüz 4-8 dərəcə isti arasında dəyişəcək. Qazax Tovuz Aqstafada havanın yağıntısız olacağı gözlənilir. Gecə 0-5 dərəcə şaxda, gündüz müsbət 5-10 dərəcə olacaq. Daşkəsən Gədəbəydə sinoptiklər gecə mənfi 4-9, gündüz 1-5 dərəcə olacağını vəd edirlər. Şəmkir, Samox, Göranboy, Naftalandı gecə 1-3 dərəcə şaxda, gündüz 5-10 dərəcə isti olacaq. Göygöldə temperatur gecə 3-7 dərəcə şaxda, gündüz 1-3 dərəcəni göstərəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcə dək isti, gündüz 5-8 dərəcə istini göstərəcək. Gəncə şəhərində havanın yağmursuz olacağı ehtimal olunur. Gecə mənfi 3, gündüz 8 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Əhvalınızın hər zaman xoş olması diləyilə. Sağ olun, salamat qalın.